Bilmədin ki, bayraq əzəmətindir, bayraq həm də basılmaz gücündür, qüdrətindir. Baba, bu göyrənk nədir? Göyrənk göy xaqanıdır, ulusundur, canındır, dünyanın hər yerində türkülük ünvanıdır. Zeynəb dedin. Qırmızı rənk qan deyil, hamıya yoğuşmaqdır, yaxşı əməllərində işığa yol açmaqdır. Yaşıl rənk din imandır, həm də ki Tanrı andır. Zaman gələ bilərsən, ayrıca bir cahandır. Baba, mənə bayraq al, göy xaqanı mənim olsun. Qaldıracan göylərə, düşmənə qənim olsun. Xədicə, de görək tez ol, Zeynəb dedin.